Mən cavabı xoş çəkirəm, hə. Məhkəmədən hal-hazırda. Deyən. Ələsmə, ələsmə. Buyur, məhkəmədə nə başlayır? Məhkəmədə hal-hazırda çıxır, yəni ki, əsəb içindəyəm, tək mən yoxamı. Belə qanunsuzluq olmaz, qardaş. İndi hökum danışır. Deyir ki, biz bazardan gəlmişik, ki, bizə ev verir. Konkret bizim şahidimiz var, gəlmişik. Adımız var, zərər çəkmiş kimi siyahıda. Hamısında var, qeyd olunub. Hökum axtarır burada. Hökum çıxıb ki, gəlmişik də bura. Əvvəl hökum olub da. Yəni, belə qanunsuzluq olmaz. Məhkəmə qanunu yoxdur burada. 23 ilə saldıq, 14-30-san. Yuvada gedirlər, ben niyə görə? Hələ azmış kimi bu, neçə ay bundan qabaq. 16-11 noyabranda çıxmış qərarı, təzən apellyasiya qərarını bizim xeyrimizə çıxardı. Onunla belə şahid qəbul edirlər. Ya bu nə demək? Nə qədər vaxt keçib apellyasiya məhkəməsində? Getdi 2 ay keçib üstündən. 2 aydan sonra qərar qüvvəyə minir. İstəyimiz, tələbimiz nədir? Tələb bizim, odur ki, bizim evimizi versinlər. Yəni qanun 15 nəfərə də ev verdilər, şəhər intiqal verdi. Biz o zərər çəkmişik, adamın içindəyik. Belə bir abrusu olmaz. İndi sizin... Elə danışır, elə bilir ki, səhv danışır, səhv deyil. Yəkində hökum istəyir. Hökümsüz olmasa mən bura nəyə gəlirəm ki? Hökum çıxıb, geçir bu məqama. Ali məhkəməyə kim verib siz iş? Şəhər MTK verir. Şəhər MTK verir, yəni bu... Həmin apellyasiya məhkəməsindən şahid verir. Bildiniz yəni ki, bizim qərardan, bizə xeyrimizə çıxan qərardan şahid verir bura. Yəkdən kesməsən bayaq, işə baxırıq. Belə bir abrısı olar. Qanunsuz başlar, gedib, dəfələrlə yazmışıq, Mehriban xanıma yazmışıq, prezidentə yazdıq ki, bu işə baxsınlar, qol qoysunlar. Demirsiniz vətəndaşlar, vətəndaş kimi mənim hüququmu daftarlayırlar da. Vətəndaş kimi mənim hüququmu daftarlayırlar. Məhkəmə mənim hüququmu daftarlayır. O insanlar baxa lazım, o insanlar da bizim üçün, mənim üçün zərər çəkmişlər. Babalar da zərər çəkmişlər. Nə qədər zərər çəkmişsiniz, nə qədər vaxtı evlərinizi ala bilmişsiniz? Biz 2006-cı ildən aldıq. Nə qədər zərər çəkən var? Hal-hazırda biz çoxdur, 1000 nəfərdən yuxarıdır. Yəni, hal-hazırda neçəsi yola salınır, bizim kimi eyni işləyik. Yəni, harca bir 20-25 yar qalıb da, yəni qalanlar da bezib gəlmir. Şahid vermir, deyir Allah bəlalarını versin, yəni xarab xoşlar olsun. Gəlmirlər, çünki bilirsiniz niyə gəlmir? Çünki bilir ki, qanun yoxdur da, ona görə. Gələcək məhkəmə yalanlar, heç nə, deyir çıx ki. Amma biz düşüb haqlarımızı tələb edirik, düşmüşük ki, evimizi verir, bizə dedi belə. Hökümdə, bu hökümdə ad yoxsa, mən dəliyəm, bazara durub gəlmişəm bura. Çünki gəlmişəm ki, mənə ev verir. Günümün vaxtımı niyə təhsil edirəm ki? Ki, mənə nəsə ev, bura istədiyim bir şey var ki, gəlmişəm daha, amma da mənim kimi. Və siz? Siz nə qədər ziyan dəyir? Bəli? Ziyan 52. 52 mi? Yəni, belə qanunsuzluq olmaz ki, qardaş, belə vaxtı itir gəl bura. Apellyasiya məhkəməsi qərarında varıq orada. Ay hörmətli gündüz müəllim, görsən ki, qərarda varıq da. Burada qərarda varıq. Burada qərarda da varıq. Apellyasiya məhkəməsinin qərarı. Bəli, apellyasiya məhkəməsi qərarında var. Ki, bu... Sizi təmin edilsin də şikayətləriniz. Bəli, təmin edilsin. Həmən 15 nəfər kimi biz təmin olmaq. Bu nə qədər var? Ki, sonra apellyasiya verir, ali məhkəməyə verir. 7 aydan sonra, 2 aydan sonra qərar qüvvəyə minir. 7 aydan sonra işi qəbul edirlər. 7 aydan sonra. Bəli, bəli. Deyirik ki, mediyanı çağıraq. Əgər qorxmursunuz, nə qorxusunuz ki, media sizi yiyəcək. Gəlin, girsin içəri, çəksin də sizin qanunsuzluq içində çəksin də. Nə qorxusunuz media? Media gəlməz. Media dadı insanda. Mənim başım çıxmır. Niyə belə? Nəyə görə? Qarşı tərəfin şikayəti təmin olunsa, növbəti haqqınız nə olacaq? Qarşı tərəfin şikayəti olsa, bunun Avropa məhkəməsi var. Yəni, demək ki, bizim tayan yoxdur, bizim vətəndaşımız tayan yoxdur. O çıxaq bura vətəndaşlığından. Ya şey verin, başqa ölkəyə vətəndaşlıq verin, çözək gedək buna. Ya başqa ölkəyə yaşayın. Bəlkə onlar bizim hüquqlarımızı bərpa eləyəcəklər. Siz bizim hüquqlarımızı bərpa eləyə bilmirsiniz, qardaş. Mənim qorxacaq heç nəyim yoxdur. Sadəcə cəmaat qalıb çöllərdə. Gözü baxa-baxa deyir ki, uşaqdan qalmışam kirayədə. Belli. Yox, mən onu çıxardım çölə. Mənə çıxar çölə, yaxşı. Mən sözümü deyirəm, mənə çıxarsın çölə, ona görə. Nə bilim valla, mən yenə deyirəm, xaş eləmi, belə şey, bezin töküb üstü, adam üstünü yandırma səhvəsini gəlib satırmış ki, bəzi. Öldürmə hətlə satmışsınlar.
Ben o adam benzemeyeceğim. Çünkü bu neçə illər, neçə nədə qapılar qalmaq? Neçə illər təbii görür ya ki. 2010-cu ildə mən təbii görür məhkəmələrdə. Mən yenə deyirəm. Hansı instansiyalara şikayət etdim? Yasama rayon məhkəməsinə şikayət eləmişik ilk dəfə. Yasama rayon məhkəməsi Şərruf yerə cavab çıxartdı. Apellyasiya məhkəməsi 16 noyabr 2020-ci ildə Yasama məhkəməsinin qərarını ləğv elədi, bizim xeyrimizə qərar çıxartdı. Həmin bu İsləndiyəl müəllim, gözəl müəllim çıxartdı, şahid verib ki, bizdən ki, biz mən bunu ev verməyə deyirəm bunlara, zərər çəkmişlərə. Yəni biz sənə tərdik, o iki səhvə dediyim kimi, ha, deyəm ki, top, futboldur, topdur. Avropa çempionatı 2020-ci ildir. Atıb var, 2021. Atıblar biz ora vurla, vurla, bu tərəf vurla. Məhkəmələr bizi təmiz, nə hüquqlarımızı tapdalayır.